Geçti xəzan, gəldi bahar, gəl bizə hər dəyər
Hepimiz emedesin ayna bularlar. Həsrətində nə sabahın eşqindəyəm Məni bugün yaşadığın müqəddəs bir an öldürür Atəş kimi qarşıladı seygahım fəryadı məni Bu atəşdən yayınmağa yox bir imkan öldürür İlahi, ilahi bu nə həsdir belə Bəlkə də həzrət Davud dirilib Heyranların heyranıya Məni bu heyran öldürüb Məni sevən dostuma bax Məni sevən dostuma bax Çevrilib cəlladım olub Vallah bu afiq ölməzdi Onu bu neymət öldürür Bu neymət öldürür Zəlim xan Yaqub, eşq olsun. Ey qara, gəlsin zülfün əlindən mən o dəyəm. Bir dərdə düşmüşəm ki, bugündən sən o dəyəm. Ağlattı həlqi gözyaşı mehvar zarməy. Bir yol soruşmadın ki, nə möhlən səradəm cay Suriyədə oxuyum Hər yandan üstə təslü tənə daşlara Mərdə usiqəm Gör nəcəli zərə Dələyələdəyəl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 əy
يعقوب من رحمت الاسد روحنا من رحمت الاسد Sabir Mirzayev yadigarıb. Nemət Mirzayevdir. Eşq olsun. İlahi qorusun deyirik və ansamblımız bir daha bu Saratov vilayətinə xoş gəlibdir.